58 manatdan 30 manata. Bravo hipermarketin Koroğlu filialıdır bura. 27 noyabrdan 30 noyabra qədər mağazada xoşbəxt cümə var və möhtəşəm məhsullarda böyük endirimlər var. 35 manata satılan əl mikserin qiyməti 15 manata. 28 manata satılan üzqırxanın qiyməti 12 manata. 39 manata olan bu isidicilərin qiyməti isə 22 manata. 20 manata olan bədən tərəzilərin qiyməti 10 manata. Litr yarımlıq şüşə dəmliyin qiymətinə baxın hələ 20 manatdan 8 manata 60% endirimdə. 20 manata satılan soba qablarının qiyməti 5.99-a. Ümumiyyətlə Bravo hipermarketin bütün filiallarında 10 dekabra qədər möhtəşəm endirimlər var. Lakin xoşbəxt cümə ilə əlaqədar olaraq bəzi seçilmiş məhsullarda 27 noyabr tarixindən 30 noyabr tarixinə qədər möhtəşəm endirimlər var. Qalan digər məhsullar isə 10 dekabra qədər böyük endirimlər. Baxın bütün yeni il aksesuarları nə görsə hamısında 30%, 40%, 50% endirimlər var. Ərzaqdan qeyri-ərzaq bölmələrinə qədər möhtəşəm kampaniya dekabr ayının 10-una qədərdir və əlavə məlumat və suallar üçün Bravo hipermarketin rəsmi Instagram səhifəsini keçib izləyə bilərsiniz. Siz də sizə ən yaxın olan Bravo hipermarketə yaxınlaşıb bu kampaniyalardan faydalana bilərsiniz. Baxın, yarı qiymətinə 50% endirim və bu göstərdiyim kampaniya 10 dekabr tarixinə qədərdir. 27 noyabr tarixindən 30 noyabr tarixinə qədər xoşbəxt cümədir, digər endirimlər isə 10 dekabra qədər.